bildirəm ki, rayon polis şöbəsinə daxil olan məlumat əsasında kənd sakini 56 yaşlı alim Novruzəliyevin yaşadığı ünvanına baxış keçirilib. Baxış zamanı evin həyət yanı sahəsində xüsusi agrotexniki qaydada qulluq edilən narkotik tərkibli çətənək kolları aşkarlanaraq götürülüb. Saxlanılan alim Novruzəliyev həmin narkotik vasitəni şəxsi istifadəsi üçün yetişdirdiyini söyləyib. Həyət yanı məhləmdən əhmişdim özüm üçün, özüm istifadə eləmək üçün. Öz istifadəm üçün əhmişdim, uzun müddət istifadə edirəm, yəni öz istifadəm üçün. Yazın əvvəlindən əhmişdim, tutulmuz əməldən peşmanım. Bundan başqa onun üzərindən 3 ədəd kibrit qutusunda ümumi çəkisi 17,212 qram narkotik vasitə olan qurudulmuş marixuana aşkar edilərək götürülüb. Şəmkir polisinin keçirdiyi digər əməliyyat axtarış tədbirləri nəticəsində rayonun Dəllərcəyir kənd sakini Tofiq Hüseynova məxsus evin həyət yanı sahəsindən də 12 ədəd xüsusi agrotexniki qaydada qulluq edilən çətənək yolu aşkarlanıb. Götürülən maddi sübutlar bioloji ekspertiziyaya təqdim olunub. Şəmkir rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində Şəmkir rayonu Dəllərcəyir kəndində yaşayan Hüseynov Tofiq Allahverdi oğlunun yaşadığı evin həyət yanı sahəsinə baxış keçirilərkən oradan 12 ədəd narkotik tərkibli çətənə bitkisi aşkar edilərək götürülmüşdü. Həmçinin bu tədbirlərin davamı kimi Şəmkir rayonu Mehli kəndində yaşayan Novruzəliyev alim Həsrət oğlunun yaşadığı evin həyət yanı sahəsində baxış keçirilərkən oradan 5 ədəd narkotik tərkibli çətənək yolları aşkar edilərək götürülmüşdü. O cümlədən alim Novruzəliyevin üzərində şəxsi axtarış keçirilən zaman 3 ədəd kibrit qutusunda və 1 ədəd kağıza bükülmüş vəziyyətdə ümumi təmiz çəkisi 17,212 qram olan marixuana aşkar edilərək götürülmüşdü. Narkotik istifadəçisiyəm. Ona görə də özüm üçün 12 dənə ağacını əhmişdim. Yetişdirmişdim məhsulumu da özüm vaxtı-vaxtında nə lazımdır edirdim. İstədim ki, yetişsin və bəhrəsini görəm özüm üçün çəkəm. Hazırda hər iki şəxsin barəsində Cinayət Məcəlləsinin müvafiq maddələri ilə iş başlanılıb. İstintaq davam etdirilir. Mirqəmər Mənsimova, Kamran Əskiparalı, Arif Şəmşədoğlu, Səs TV Şəmkir.